Milli Məclis Ali Qanunverici orqan olmasına baxmayaraq burada dəfələrlə etik çərçivədən kənar söhbətlər, qalmaqallar, davadaşlar olub. Məsələn, eks-deputatlardan Əhəd Əbiyevin parlamentdə söyüş söyməsi, Hüseyn Abdullayevin Əlbiyaxa dava etməsini göstərmək olar. Hələ bir neçə ay öncə prezident seçkilərində təbliğat təşviqat kampaniyasını aparmaq üçün təşkil olunan debatlarda iştirak edən deputatların hərəkətlərindən ümumiyyətlə danışmağa dəyməz. Məhz bu səbəbdən də artıq etikasız deputatlar, millət vəkillərinin davranışları tənzimlənəcək. Milli Məclisin İntizam Komissiyasının sədri yaf icra katibinin müavini Siyavuş Novruzovun sözlərinə görə, deputat etikası barədə qanun layihəsinin hazırlanması ilə əlaqədar hazırda müxtəlif ölkələrin təcrübəsi öyrənilir. Bu proses bitdikdən sonra daxili nizamnaməyə müxtəlif müddəalar əlavə ediləcək. Söz gedən qanun layihəsinə Milli Məclis üzvlərinin yanaşması bir mənalı olmadı. Mənim şəxsi fikrim budur ki, buna ehtiyac yoxdur. Birincisi, deputat seçilən şəxs 30 mindən çox seçicinin etimadını qazanaraq gəlir və həmin etimadı qazanmaq üçün o zəngin bir həyat yolu keçməlidir. Cəmiyyət onu tanımalıdır, cəmiyyət onun haqqında müsbət olmalıdır və bundan sonra artıq o deputat adını qazanır və şübhəsiz ki, 5 il onun üzərinə qanunvericili hakimiyyətin təmsilçisi kimi məsuliyyətli bir yükdür. Və hər bir deputat bu yükü özlərində hiss edir. Azərbaycanda da Ali Qanunverici Hakimiyyətin nümayəndələri hesab olunan deputatların etik davranışlarını tənzimləyən sənəd yoxdur. Buna görə də hələ Milli Məclisin ötən ilki payız sesiyasında Hüquq Siyasəti və Dövlət Quruculuğu Komitəsinin sədri Əli Hüseynli deputatların etik davranışlarını tənzimləyən qanun layihəsi hazırlanıb müzakirəyə çıxarılmasını təklif etmişdi. Hesab edirəm ki, bu deputatları aşağılamaqdır. O deputatları artıq ictimai fikirdə aşağı mövqeyə salmaqdır. Etimadı doğrusu, mən deputat onsuz da gələn bir seçilmir. Və yaxud da qanunları pozan deputat üçün Milli Məclisin tərkibində intizam komissiyası var, o tədbir görə bilir. Bu qanunun qəbulu tək millət vəkillərinin Milli Məclisdə iclaslar zamanı deyil, həmçinin işdən kənar, cəmiyyət arasındakı davranışını da tənzimləmiş olacaq. Hər halda ümid edirik ki, bəzi deputatlar sözü gedən qanunu nəzərə alaraq etik davranışlarını formalaşdıracaqlar. Gülər Nəsibova, Vizyon TV.